Cümə günü Bakı Ağır Cinayətlər Məhkəməsində realiq.info saytının redaktoru İkram Rəhimovun işi üzrə prosesdə dövlət ittihamçısı çıxış edib. O, Rəhimovun Cinayət Məcəlləsinin 182.2.2-ci maddəsi ilə təqsirli bilinməsini və 6 il 5 ay müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Vəkil Elçin Sadıqov yekun çıxışa hazırlaşmaq üçün vaxt istəyib. Hakim növbəti iclası iyunun 12-sinə təyin edib. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında saxlanılıb, təhdid yolu ilə pul tələb etməkdə ittiham olunub və məhkəmənin qərarı ilə həbs edilib. Həbsindən əvvəl Rəhimov Azərbaycan prezidentinin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə təqib edildiyini bildirmişdi. İyunun 7-sində Bakının Nəsimi rayon məhkəməsində hakim Babək Pənahovun sədrliyi ilə Səhiyyə Nazirliyi qarşısında təkbaşına aksiya keçirən Teymur Kərimova qarşı iddia üzrə hazırlıq iclası başlayıb. Səhiyyə Nazirliyi Teymur Kərimova qarşı Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cinayət işi qaldırılması iddiası ilə Nəsimi rayon məhkəməsinə müraciət edib. Hazırlıq iclası iyunun 10-nədək təxirə salınıb. Teymur Kərimov müsahibəsində deyib ki, dünəndən anasının səhhəti kəskinləşib. O, hazırda reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlər ümid qalmadığını deyir. Bakı Apellyasiya Məhkəməsində kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun barəsindəki hökmdən verdiyi apellyasiya şikayətinə baxılıb. Hakim Rizvan Səfərovun sədrlik etdiyi kollegiya şikayəti təmin etməyib, onun barəsindəki hökm dəyişdirilmədən saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Anar Məmmədov barəsində 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. Cinayət Məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə 2 il sınaq müddətinə cəza təyin olunub. Qeyd edək ki, Anar Məmmədov Cinayət Məcəlləsinin 281.2-ci, 309.2-ci və 313-cü maddələri ilə ittiham olunub. Bakıda keçirilən UEFA finalının satılmayan biletlərinin pulunu hökumət ödəyib. Məlumatı İngiltərənin The Times qəzeti yayıb. Xəbərdə deyilib ki, 536 milyon avroya başa gələn Bakı Olimpiya stadionunda Avropa Liqasının final oyunu üçün bilet çox az satılıb. Azərbaycan hakimiyyəti yerli əhaliyə bayraq verib və onları bilet almadan stadiona doldurub. Bütün dünya üzərindən izlənən oyunda hökumət boş oturacaqlardan utandığı üçün UEFA-dan icazə almadan qərar verib. Chelsea və Arsenal klubları üçün ayrılan 6000 biletin təxminən yarısı geri qaytarılmışdı. Səyahət etməli olduqları məsafəyə birbaşa və uyğun biletlər olmadığı üçün azarkeşlər çətinlik yaşayıb deyə qəzet bildirib. Mayın 29-unda Bakıda keçirilən Avropa çempionatının final oyunu üçün toplanan bilet gəlirlərini hökumət əvvəlcədən razılaşdırılmış şəkildə UEFA-ya ödəyəcək. Müsavat Partiyasının başqanı Arif Hacılı iyunun 6-sında Qax rayonunun Tanqıt kəndi yaxınlığında 1-ci Qafqaz müharibəsinin iştirakçısı və İmam Şamilin silahdaşı Hacı Muradın məzarı olan qəbristanlıqda olub. O bildirib ki, Hacı Muradın cəsədinin qalıqlarının oğurlandığı qənaətinə gəlib. Hacı Muradın məzarının yanında təxminən 1 metrə yaxın daş döşəmə sökülüb, orada qazıntı aparılıb. Görünür, Hacı Muradın orada olan nəşini çıxarmaq üçün qəbrin üzərində olan daşı dağıtmadan onun böyründə qazıntı aparmaqla nəşi götürüblər, deyə o qeyd edib. Arif Hacılı deyib ki, Hacı Muradın məzarında hansısa araşdırma aparıldığı görünmür. Qəbrin mühafizəsi üçün hər hansı nəzarət yoxdur, hətta qəbrin ətrafında adi təmizlik işləri belə aparılmayıb. Köhnəlmiş güllər belə götürülməyib, belə görünür ki, hüquq mühafizə orqanları bu işlə qətiyyən maraqlanmayıb, deyə partiya sədri əlavə edib. Ukrayna ölkənin şərqində Rusiya pərəst separatçılarla toqquşmalarda iki əskərinin öldürdüyünü bildirir. Bu həftə münaqişə zonasında öldürülən Ukraynalı əskərlərin sayı 6-ya çatıb. Prezident Vladimir Zelenski isə Moskvanı separatçıları cilovlamağa çağırıb. Müdafiə Nazirliyi iyunun 7-sində iki əskərinin öldürüldüyünü, onunun yaralandığını bildirib. Separatçılar son 24 saat ərzində pulemyotlardan, tank əleyhinə raketlərdən, minaatanlardan, snayper avtomatlarından, qumbara buraxıcılardan atəş açıblar. Zelenski isə bəyanatında Rusiyanın muzlulara nəzarəti zəiflətdiyini bildirib. O deyib ki, Minsk atəşkəs razılaşmalarının kobudcasına pozulması artilleriyadan istifadə muzlulara nəzarətin azından qismən itirildiyini göstərir. O, Rusiyanın bu bölmələrə nəzarəti ələ alacağına ümid etdiyini bildirib. Xatırladaq ki, 2014-cü ilin aprelindən Ukraynanın şərqindəki münaqişədə 13 minədək adam öldürülüb. Minsk razılaşmaları çərçivəsində atəşkəs sazişlərinə tam əməl olunmayıb. Martın 8-də yeni atəşkəs razılaşması əldə olunsa da, tərəflər bir-birini onu dəfələrlə pozmaqda ittiham edir.
Rusiyada saxlanılan azərbaycanlı jurnalist Fuad Abbasov iyunun 8-də səhər saatlarında Bakıda olacaq. Bu barədə onun vəkili Elman Paşayev məlumat verib. Elman Paşayev qeyd edib ki, jurnalistin Bakıya bileti artıq alınıb, o Şeremetyevo hava limanından Bakıya uçacaq. Təqribən saat 2-3 radələrində Bakıya çatacaq. Xatırladaq ki, mayın 16-da Rusiya hüquq-mühafizə orqanları məhkəmənin qərarı ilə Fuad Abbasovu saxlayıb. Ximki şəhər məhkəməsi jurnalistin Rusiyada yaşamaq haqqında icazəsi ləğv olunmasına baxmayaraq, vaxtında ölkəni tərk etmədiyi üçün deportasiya olunması haqqında qərar çıxarıb.